Selam Azerbaycan'ın hürmetli ve cesur halkı. Üç cümle söze dikkat buyurun. Birinci, ey qumarbaz, şerefsiz, liyaqetsiz, geceler yerine işleyen, iradesiz ilhamiyan. Sen özün yaxşı bilirsen ki, seni bu şumalı Amerika'da, hatta restoranlarda, qab yumağa da işçi götürmezler. Ey Putin'in tulası, senin rejimin fikridir, xalqi, iqtisadi böhranda saxlamaqla xalq Qarabağı yaddan çıxardacaq. Yox. Dünyada bütün Azerbaycan xalqinin gözleri Qarabağdadır ve yaxşı bilirlər ki, Azerbaycan Qarabağsız, yani ne mənə? Cəsur xalqin səndən istifa tələb edir. Mən bu qürbətdən fəryad çəkirəm. Yaxşıdır ki, istifa verəsən. İkinci. Ey Azərbaycanın cəsur xalqı, xahiş edirik 15 iyulda 20 yanvar meydanında bu xain rejiminə öz ilahi qüvvəsi nümayiş edin və bir sürü polislərin hayhuyundan qorxmayın. Çünki Allah inqilabi və ictimai və iqtisadi və siyasi və fəlsəfə və dialektik və sair kitabında buyurur. Suri Üsra ayəyi 81-də diqqət buyurun. قل يا قل جاء الحق وزهق باطل إن باطل كان زهوقا. Tərcüməsi: Həq gəldi, batil məhv olar. Çünki batil suyun üzündə köpükdür. Və ya suyun üzündəki köpükdür. Üçüncü: Ey Rus şərməramlıları, Azərbaycan xalqı sizə Qarabağı yox, hətta Qarabağın zibilini də verməyəcəklər. Yaşasın Azərbaycan, Kərim Əli Murad, Kanadanın Hamilton şəhrindən.